Ötən il 373 dönərxanada və 18 çiğ dönər emalı müəssisəsində müxtəlif nöqsanlar aşkarlanıb. Bunu Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədr müavini Əziz Şərifov 2025-ci ilin yekunlarına həsr olunmuş mətbuat konfransında deyib. Onun sözlərinə görə, ötən il 561 dönərxanada və 21 çiğ dönər emalı müəssisəsində nəzarət tədbirləri həyata keçirilib. Ümumilikdə 497 müəssisədə 600 nümunə götürülərək müayinəyə cəlb olunub. 107 müəssisəyə məxsus 122 nümunədə uyğunsuzluq halları aşkarlanıb. Aparılan yoxlamalar zamanı mal əti adı ilə satılan məhsullardan götürülən nümunələrdə at və camış ətlərinin DNT-si aşkar edilib. Qida Təhlükəsizliyi İnstitutunun sədri Əli Nəbiyev isə qeyd edib ki, ötən il ölkədə 51 qida zəhərlənməsi qeydə alınıb. Bu zəhərlənmələrin çoxu məişət zəminində baş verib. 25-ci il ərzində Minür Çağrı Mərkəzinə daxil olan müraciətlər əsasında aparılan araşdırmalar nəticəsində 51 qida zəhərlənməsi faktı təsdiqlənmişdir. Bu hadisələrdə ümumilikdə 401 zərər çəkən qeydə alınmışdır, ölüm faktı qeydə alınmamışdır. Təhlillər göstərir ki, zəhərlənmənin 65%-i məişət zəminində baş vermişdir. Əsas səbəblər isə məişət şəraitində hazırlanan konservləşdirilən məhsullar, qarışıq qidalar və ictimai yaşada dönər məhsul olmuşdur. Satışda rənglənmiş portağallara rast gəlinməsi məsələsinə də aydınlıq gətirilib. Bildirilib ki, ötən il idxal zamanı 421,5 ton portağalda istifadəsinə icazə verilməyən qida əlavələri, rəngləyici müəyyən edilib və dövriyyəyə buraxılmasının qarşısı alınıb. Bununla bağlı ixracatçı ölkələrə xəbərdarlıq edilib. Son zamanlarda isə bazarlarda belə hal müşahidə olunmayıb. Sevinc Vaqif qızı, Elbrus Kərimli, Vüsal Hüseynov, Xəzər xəbər.